Rusiyanın Magnitogorsk şəhərində çox mərtəbəli yaşayış binasının girişinin uçması nəticəsində ölənlərin sayı 37 nəfərə çatıb. Bu barədə Rusiyanın Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Dağıntılar altından çıxarılan sonuncu şəxsin cinsiyyəti məlum deyil, deyə məlumatda bildirilir. Eyni zamanda daha 4 nəfərin aqibəti əvvəlki kimi qeyri-müəyyən olaraq qalır. Qeyd edək ki, ötən il dekabrın 31-də Magnitogorsk şəhərində çox mərtəbəli yaşayış binasının blokunda qaz sızmasından partlayış baş verib. Nəticədə 120 nəfərin yaşadığı bina çöküb. Hadisə yerinə Rusiyanın prezidenti Vladimir Putin baş çəkib. Cabir Məmmədov, Səslə Web.